Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Hövsanın gözəl yerində marşrut düz qapının ağzından keçir. Fövqəladə Hallar Nazirliyinin yaxınlığında, yəni buranı tanıyanlar yaxşı bilir. Onun sosial binalar tikilib, bu tərəfdən də sosial binalar tikən yerə yaxın. Ümumi 2 sot yarım torpağın içində yerləşən, 4 otaqlı 120 kvadrat metr olan yaşayışlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, buyurun evimizlə tanış olun. Bura evimizin giriş hissəsidir. Bura ailə yataq otağıdır. Bura bir yataq otağı. Bura bizim mətbəximiz. Əzizlərim, evimiz qoşadaşla inşa olunub, kürsülüdür. Tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Bura bizim qonaq otağımızdır. Əzizlərim, evdə iki ailə yaşayır deyə. Əşyalar çoxdur. Görürsünüz, maşallah, qonaq otağımız öz avalını şəkildə tikilmiş evdə. Bu avalını proyektdə bilirsiniz ki, çətin proyektdə, yəni çəmdə usta da onu baha işləyir. Sadəcə zalda əşyalar çoxdur deyə ona görə biraz yəni basırıq görsənirik. Burada yine bir yatak otağı. Burada sanuzel. Əzizlərim, evimizin qiyməti 75.500 manatdır. Yəni ev yəsi bərbaşdan deyim ki, çox düşməyəcək, baha qoyurdu. Mən xahiş elədim ki, biraz ucuz qoy, tez satılsın. Sənəti köhnə sərəncamdır. Yəni kupçuya gedən sənətdir, bələdiyə deyil. Kim alsa Allah xeyrini versin. İndi isə buyurun evimizin həyəti ilə tanış olun.